Salam değerli izleyiciler, her birinizin sabahınız xeyir, her birinizi hoş gördük. Ümumi Azərbaycanımızı, bütün qürbətdə yaşayan qardaş bacılar salamlayırıq. Biz bu günləri Gəncə at bazarına çəkilişimizə başlamışıq. Səhifəmiz, yəni köhnə səhifələrimiz ləğv olunub, təzə səhifələrimizdəyik. Kanallara abunə olub, like verməyi də unutmayın. Nəsəsindədir qardaş bu? 7-sində. Ay maşallah. Oynağan atdı deyəsən. Yerçi zalı necə? 45 yerdir. 45. Boyu ne kadardı? Bir 50 var. Kıymeti neydi? Kıymeti 1200 manat. 1200 manat. Yorgadan çıkmak zalı necə? Yani yedi yedi, yani bir tane sen gelin nömrəniz düşsün da benim telefonuma. Olar mı? Molalli. Molalli. 571. 71.57. 71.57. Gəlməz axı. Görən yaxşı at var bazarda. Nesesindədir bu? Dördündə. Yerçi zalı necə? Var. Hardan getmişsən? Gözəl. Qiyməti nədir? 800 manat. Bir dənə zəngin nömrən düşsün də ama. Kardeş, sen gel nömrən düşsün da bir tane ama. İstersen nömrən götürdü. Gözəl. Xeyirli olsun. Kardeşim bak belə. Bir atı var. Ne şey deyirsiniz bunu? 1000 manata. 1000 manata, gözəl. Haradan getirmişsən? Qəhrəman Tərtər. Allah xeyirli bazar versin. Bir tane sen gel nömrən düşsün da benim telefonuma. Yerçi zalı necə? 45 yedir. 45 yedir, gözəl. 050 571 71.57. Hadi, hara geçsin. Yaxşı. 59 59 xeyirli olsun. Bu ne səsindədir? 4-dündə. Hardan getmişsən? Qəhrəman, eyni adamsınız. Elə mi? Lap yaxşı. Dən nömrənizi birini aldım, bəs sənə ehtiyac yoxdur. Olanlardan çəkəcəyik yaxşı atlardan çalışıb. Bax, belə bir maydanat var. Ürəyinizi istəyən. 45, 45 gedir də həmin bu. Bu ne böyle bir serpet tabi lan?
Deybeleyi dağa sarı. Öyle böyle bir tane balası oldu ha. Susuz yok. Kıymeti 2200 manat oluyor. Şişek de böyle. Ürün ısıyan böyle. Balası erkek de mi bunun? Buradan Muğar kardeşime de xüsusi salamlarımı gönderirəm. Gözəl kardeş, değerli kardeş. İnşallah. Bu ne sesindeydi? 5'ində. Balası da ki yani elə tanınmış bir atın balasıdır. Nömrəsi var. Qiyməti 2200. Xeyirli uğurlu olsun. Ha, deməli dəyərli izləyicilərimiz. Gözəlliyə bax, gözəlliyə. Bunu baboşa alacağım. Buna baxın. Baboşa alacağım, sən narahat olma. Elə ikisini alacağım baboşa. Buna bax. Elə baboşa da yanaşır, ey bu. Hökmən baboşa alacağım. Buna bak, güzel değil güzel. Deyirəm ki, elə bunu baboşa alacağım. Şəxsiyyət de güzeldir, baboşa da yaraşır. Elə bunlar 4 tane aldı bölüm bazarda. Elə ikisini de 4'ünü de baboşa alacağım bunların. Buna bak. Bekələ belə sür qoy gün düşməsin. At oğrusu. Fəqa ne səsindədir bu? Başçısında. Üçünde. Ne çeydirsen? Tar. Ne çeydirsen bunu? 5 numaradan verem aşağı verelim. Hardan yatmışsan bunu? Ateşli salam olsun. Kendinizden şemkine. Demel onlar. İkisi de eldenizindi. Eldenizde baboşa verim onları. Adam yatman çıkardı kardeş. Ben tanıyorum kardeş. Ah sürürdü ama yakışır. Ol kardeş. Hemen yatman çıkardı kardeş. Abi gel ha. Bunun içini sikim be. Söz sevmeyin bana. Fayda da var. Normal olasın. Ha bilmeyi, pazardı. Değerli izleyicilerimiz videomuzu yekunlaştıracağız inşallah. YouTube kanallarımıza abone olup like vermeyi unutmayın. Bugünlük Gəncə mal bazarına, at bazarına bu qədər. Allah'a emanet olun. Uca Tanrım hər birinizi qorusun. Dolanları da qalanları da çəkdi. Nə bilim, daha video çəkirik 20-25 dəqiqə, yarım saat. Söyüş olan yerlərində neçə yerlərini doğrayıb çıxardırıq. O nə zımdır bazarda. Əbirin bir vermir, biri alır birbirine.
söylüyorum.